iş bilməməsliyi baş alıb gedir. Mən bir misal da gətirim ki, necə işi bilmirlər. Bizim o bir əskər, bir iki üç gündən qabaq, dedilər ki, gedib Ağdəriyə. Və bizim Müdafiə Nazirliyimiz də bunun haqqında cinayət işi qaldırıb ki, Ağdəriyə keçib. Niyə görə yalan deyirsiniz? Bilirsiniz, yalandan artıq xalq bezib. Bir misal da gətirim, yenə politologlardandır. Deyib ki, vəziyyət elə həddə gəlib çatır ki, ölkədə artıq xalqla hər şey bölüşmək lazımdır. Xalqı izah eləmək lazımdır ki, mən neyniyim? Bu söz etmək də artıq gecdir. Axı deyirdiniz ki, bizim işğal altında torpağımız yoxdur. O sözü deyəni, necə deyirlər, deputatlar dərhal ağzından vururdular. Xeyr, bizim işğal altında torpağımız yoxdur. Hamısını azad etmişik. İndi Zakir Həsənov həmən bu Ağdəriyə gedən əskəri günahkar sayır və haqqında cinayət işi qaldırıb. Sonra deyirlər ki, bu adam ruhu xəstədir. Fikir verin, bunu deyir müdafiə naziri, ruhu xəstə. Bu necə ruhu xəstədir? Ruhu xəstədirsə, bu necə olub gedib əskərə? Bunu əskər götürmüşsən. Deməli, birindən pul almışsan, bunu salmışsan onun yerinə. İkinci, anlaqlı adamdırsa, bu nə cinayət işi görüb? Öz torpağına gedib də. Üçüncü məsələ, əgər bu anlaqsızdırsa, bunun haqqında cinayət işi qaldıra bilməzsən. Bu Zakir Həsənovu soruşmaq lazım. Bu hansından edib bu əskər? Və nə pis iş görüb, nə qabahət iş görüb ki, öz torpağına gedib. Axı demirsiniz ki, bizim torpağımız işğaldan azad olunub. Ümumiyyətlə, mənə başa salsınlar ki, bizim hansı torpağımız işğaldan azad olunub. Mən bugün getmək istəyirəm, məsələn, deyək ki, Ağdama. Getmək istəyirəm Şuşuya. Demirsiniz, işğaldan azad olunub, ora getmək istəyirəm. Niyə mən gedə bilmirəm?